akşam saatlerinde Tovuz rayonunun istirahat güşelerinden biri olan Əsrik Cırdaxan ərazisində yağan güclü leysan burada dincelen turistleri təşvişe salıb. Günorta saatlerinden başlayan yağış rayonun dağ kəndlərinin ərazisindən axan çaylarda suyun səviyyəsinin kəskin artmasına səbəb olub. Hətta bəzi ərazilərdə Əsrik çayının üzərində olan körpülərdən keçmək belə mümkün olmayıb. İstirahətə gələn rayon sakinleri çayın digər sahilinə keçmək üçün bir neçə saat gözləmək məcburiyyətində qalıblar. Yay fəsli olduğundan insanların daha çox üst tutduğu məkan olan Əsrik dərəsindən axan eyni adlı çayda da güclü yağışın ardından belə vəziyyət yaranıb. Yay fəsli olduğundan insanların daha çox üst tutduğu məkan olan Əsrik dərəsindən axan eyni adlı çayda da güclü yağışın ardından belə vəziyyət yaranıb. Qeyd edək ki, hələ iyunun əvvəlindən Tovuza yağan güclü yağış və dolu kənd təsərrüfatını xeyli ziyan vurmuşdu. Sakinlərin əkib becərdikləri kartof həyətlərində saxladıqları malqara selin qurbanına çevrilmişdi. Nailə İbrahimqızı, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz.